Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər biriniz eminatlarım bizi izlediğiniz için. Əməkdar artist Yusif Mustafayevin canlı efirdə halı pisləşib. Oxu24.com olaya istinadən xəbər verir ki, hadisə Xəzər axşamı verilişində baş verib. Belə ki, müğənni Əz oğlum mahnısını oxuyarkən özünü narahat hiss edib və ifanı sona çatdıra bilməyib. Bütün bu yaşayanlara ürək dözmür, deyə Mustafayev qeyd edib. Allah kömək olsun.